Qəçiriş kəndində yaşayan Məmmədovlar ailəsinin 11 yaşlı övladı çayda boğularaq həyatını itirib. Uşağın meyidi axtarışlardan sonra tapılaraq ailəsinə təhvil verilib. Körpüdən keçəndə ayağı sürüşüb yıxıldı. Mən kömək eləmək istədim, ancaq ki, tutarmadım. O tutmaq istəyəndə mən oppandım o tutmağa, tutarmadım ancaq. Cəhdləyib keçməyə, körpü yox, dambanın üstündən keçəndə həmin yerdən suya düşüb, qardaşı da tutub, qardaşı da balacadır, gücü çatmayıb qardaşının da. Körpü uçsa, körpünü remont eləmirlər, baxmırlar. Düşüb baxın, görün dambanın üstündən qoyublar. Pilləkən qoyublar. Hədsiz təhlükəli yeri, böyüklər də təhlükə ilə keçirlər. Burada üzmək üçün yer yoxdur. Sadəcə balaca indi ayağı düşüb uşağın. Balaca uşaq da 5-ci sinifə idən. Onun nəticəsi lazımdır. Çox təəssüf. Hərdən biz belə sujetlər hazırlayıb, müəyyən bir səsimizi ucaltmağa, müəyyən bir formada fikirlərimizi ifadə etməyə çalışanda ki, niyə filan körpünü düzəltmirsiniz vaxtında və yaxud da ki, filan uçan yolu niyə vaxtında təmir etmirsiniz deyəndə, bəlkə də müvafiq qurumun aidiyyəti şəxslərinin xətrinə dəyər ki, nə olub, düzəldəcəyik də, nə var ki burada? Baxın, nəticəsi bax belə olur. Nə olduğu artıq məlum oldu. Vaxtında o körpünü təmir etsəydiniz, bugün o az yaşlı körpə də o suya, o selə qərq olmazdı. Başqa hardan keçsin? Yəni, görün, sel, su, gözləyək, oturaq görək, nə vaxt sel, su bitəcək, ondan sonra da körpünü təmir edək. Sakinlər də görək öz başlarının çarəsinə nə tapırlar, tapsınlar. Hardan keçirlər, özləri bilsinlər. Uşaq da qarşı tərəfə keçmək istəyir, müəyyən zərurətdən və yaxud da ki, sadəcə harasa getmək lazımdır və s. və ilə axır. Körpü insanları bu tayla o tayı birləşdirən bir vasitədir, o da yoxdur. Çox doğrudan da təhlükəli vəziyyətdir. İndi sabah o körpüdən başqa birinin də ayağının sürüşüb o çaya düşməyəcəyinə o qurumlardan kim zəmanət verə bilər? Təbii ki, heç kim. Amma bir uşaq artıq həyatda yoxdur. Və bu, o öz işini vaxtında görməyən o qurumun məsul şəxsinin birbaşa necə deyərlər, boynundadır, kitabındadır, əməl dəftərindədir.